Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Ukrayna ordusu Kiyev vilayətini Rusiya qoşunlarından tamamilə azad edib. Yeni Sabah Nöqtası xəbər verir ki, bu barədə Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar məlumat yayıb. Nazir müavini bildirib ki, Ukrayna Silahlı Qüvvələri İrpin, Buça, Qastamel və digər yaşayış məntiqələrini nəzarətə götürüb. Vilayət Rusiya hərbiçilərindən azad olunub. Bundan əlavə, Ukrayna hüquq mühafizə orqanları Buçada təmizləmə əməliyyatına başlayıb. Azərbaycanın Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi Qarabağ bölgəsində qaz verilişi dayanıb. Axar Nöqtaz reportu istinadən xəbər verir ki, Qazprom Armeniya hazırda borunun bərpası üzərində işləyir. Qaz verilişinin dayandırılmasına səbəb yol tikintisi ilə bağlı aparılan işlər olub. Qeyd olunub ki, aprelin 2-sində Koruz-Qafan avtomobil yolunda inşaatçılar 13,5-ci kilometrdə boruya ziyan vurublar. Nəticədə qaz kəmərinin qollarından biri Qarabağa getdiyi üçün Koruz, Qafan, eləcə də sülh məramları müvəqqəti yerləşdirildiyi Qarabağ bölgəsinin sakinləri qazsız qalıb. Ukraynada gedən müharibəyə qədər belə bir təsəvvür var idi ki, ABŞ və Avropa iqtisadi cəhətdən nə qədər güclü olsalar da, Rusiya dünyanın ikinci ən möhtəşəm ordusuna malikdir. Və bu faktor hər zaman öz sözünü deyəcək. Hərbi qüdrəti ilə qürrələnən Kreml rəhbərliyi deyirdi ki, Kiyevi 2-3 gün ərzində zəbt edəcək və bununla da Qərbin səs-küyü kəsiləcək. Lakin Ukrayna müharibəsi Rusiya ordusunun zəifliyini və təbliğat maşını tərəfindən şişirildiyini əyani şəkildə üzə çıxardı. Ancaq buna baxmayaraq, Rusiya kütləvi informasiya vasitələri müharibədəki real vəziyyəti, gələcəyi olmayan və bataqlığa sürüklənən, hələ üstəlik, Qərbin sərt sanksiyaları altında əzilən iqtisadiyyatın taleyini müzakirə etmək əvəzinə ABŞ dollarının hegemonluğundan dünyanın necə xilas ola biləcəyindən danışırlar. Ruslardan fərqli olaraq, beynəlxalq maliyyə ekspertlərinin rəyinə görə ABŞ dollarının alternativ valyutanın meydana gəlməsi olduqca mürəkkəb və müşkül prosesdir. Aspolitika.info xəbər verir ki, Hong Kongun aparıcı nəşrlərindən olan South China Morning Post qəzetində dərc olunan Ukrayna böhranı, Rusiyaya qarşı qoyulan sanksiyalar silaha çevrilən dolların gücünü nümayiş etdirir başlıqlı məqaləsində sözü gedən mövzuya toxunulur. Həmin məqalənin tərcüməsini təqdim edirik. Ukraynada gedən müharibə oyun qaydalarında müəyyən dəyişikliklər meydana gətirib. Bu müharibə kimin hərbi və informasiya cəhətdən güclü olması təsəvvürünü alt-üst edib. Hazırda istər Rusiyanın, istərsə də Ukraynanın sosial-iqtisadi strukturlarını dağıdan müharibənin vurduğu dərin yaralar göz önündədir. Geosiyasi strateq George Friedman deyib. İndiki müharibədən çıxarılacaq dərsin Rusiya və ya Ukrayna ilə heç bir əlaqəsi yoxdur. Bu, ABŞ-ın dünyada ən güclü silahın dollar olmasını nümayiş etdirməsi ilə bağlıdır. Rusiya və Ukrayna arasında döyüşlər getdiyi bir vaxtda ABŞ və NATO Kiyevə yardım göstərmək üçün Rusiyaya qarşı maliyyə sanksiyaları tətbiq etməklə Ukraynaya silah yollamaqla bilavasitə müharibəyə qoşulublar. Dünya ticarətinin 80% dollarla aparıldığı və dünya valyuta ehtiyatının 60% dollarda saxlanıldığı üçün sözsüz ki, o, avro, yen, funt sterling və yuandan daha böyük təsir gücünə malikdir. Amerika dolları nədən bu qədər gücə malikdir? Bunun standart cavabı ondan ibarətdir ki, dollar qlobal kredit hesablamalarında ödəmə vahidi, yığım üçün isə etibarlı valyutadır və bu valyutadan istənilən vaxt sərbəst istifadə etmək mümkündür. Artıq uzun illərdir ki, dollar etibarlı valyuta olduğunu sübut edib. Nə vaxt dollar digər valyutalar qarşısında dəyər itiribsə, o vaxt dünya əlavə likvidillik sayəsində inkişaf edib. Yəni ki, ABŞ istiqraz vərəqlərinə və səhmlərinə qoyulan pullar daha çox gəlir gətirib. Nə zaman ki, ABŞ-da faiz dərəcəsi yüksəlir, o zaman dollar güclənir, likvidillik azalır və dollarla borc öhdəlikləri olanlar daha çox ödəmək məcburiyyətində qalırlar. Nəticədə onlar default riski ilə qarşılaşırlar. 1997-1998-ci illərdəki Asiya maliyyə böhranına nəzər salsaq görərik ki, dolların məzənnəsinin yüksəlməsi kreditorlara necə mənfi təsir göstərmişdi. Həmin vaxt Asiya ölkələrində ciddi böhran yaranmışdı. Amma müəyyən bir vaxtdan sonra FRC faiz dərəcəsini aşağı saldığı üçün müvafiq şəkildə dollar likvidilliyi də artdığından Asiya iqtisadiyyatı yenidən dirçəlmişdi. Deməli, ona görə də maliyyə böhranlarından qaçmaq üçün dünya ölkələri öz ehtiyatlarında həmişə dollarlar saxlayırlar. ABŞ-ın keçmiş maliyyə naziri John Connolly deyib, dollar bizim valyutadır, amma sizin problemdir. Qlobal terrorizmdən sonra belə problemlər artıb. Məsələn, ABŞ, İran kimi ölkələrə sanksiyalar tətbiq edəndə onların valyuta problemləri meydana gəlib. Zamanla sanksiyaların miqyası genişləndi, intensivliyi artdı. Lakin belə ölkələrdə iqtisadiyyat geriləsə də onlar masa arxasına keçib danışıqlara başlamağa tələsmirlər.
Harvard Universitetinin aparıcı əməkdaşları Yakub Begin ve Dominic Loister dolların sinifi siyasetini, global siyasetteki özel şirketlerin ve siyasi elitaların dollara üstünlük vermesini araştırıblar. Onlar yazırlar ki, bir çox ölkələrdə dollar sistemi korrupsiyalaşmış elitalara çirkin yollarla əldə etdikləri gəlirləri global bank mərkəzlərində gizlətməyə imkan verir. İnkişaf etmiş və inkişaf etməkdə olan ölkələrdəki bazalarda aktivlərin dollarlarda saxlanmasına üstünlük verilir. Bizi Salavyovların, Skabayevaların, Simonyanların verilişlərində, Duma dəhlizlərində və s. hədələyənlər, təhdid edənlər, daxili işlərimizə, suverenliyimizə qarışanlar, bizə yol göstərənlər, necə yaşamalı olduğumuzu öyrədənlər az idi. Rusiyanın Azərbaycandakı səfri də bir yandan çıxdı. İlk baxışdan abırlı adam təsiri bağışlayan Mikhail Boçarnikov 2 gün öncə qubernator, canişin ədası ilə öz naziri Sergey Lavrovdan, dünyanın nüvə silahı ilə hədələyən BMT-dəki səfirindən və digər Rus diplomatlarından heç nə ilə fərqlənmədiyini göstərdi. Azərbaycan mediasında Rusiyanın mövqeyini və rəhbərliyini qərəzli tənqid edən materialların çoxluğu bizi təəccübləndirir. Dəfələrlə Azərbaycan hakimiyyətinin diqqətini yerli mediada tüğyan edən anti-Rusiya isterikasına cəlb etməli olduq. Ümid edirik ki, bu proses dayandırılacaq. Xatırladaq ki, Ukraynaya qarşı təcavüzdən əvvəl Qərb və dünya mediası, eləcə də bir sıra dövlət başçılarının Rusiya-Ukraynaya qarşı təcavüzü hazırlaşır xəbərdarlıqlarına da Rusiya rəhbərliyi, o cümlədən Lavrov, anti-Rusiya isterikası deyirdi. Sonradan bu dırnaqarası isterikanın dəhşətli bir həqiqət olduğu üzə çıxdı. Lavrov və digərləri isə həyasızcasına isterika söhbətini unudub, işğalı haqq qazandırmağa başladılar. İndi də Azərbaycandakı səfir eyni dildən və üslubdan istifadə edir. Əslində, bu, müharibəyə, müharibə deməyin qadağan olduğu, cəmiyyətin böyük bir hissəsi orta əsrlərin imperiya zeyniyyətinə yuvarlanmış bir ölkənin Azərbaycanın daxil işlərinə, suverenliyinə, media siyasətinə açıq-aşkar müdaxiləsidir. Səfir bilməmiş deyil ki, qanunla hakimiyyət medianın fəaliyyətini müdaxilə edə bilməz və Azərbaycanda pis yaxşı buna müəyyən həddə qədər riayət olunur. Yəni, vəziyyət Rusiyadakı qədər acınacaqlı deyil. İstənilən halda, yad bir ölkənin səfirinin Azərbaycan mətbuatına qarşı ölçü götürülməsini tələb etməyə, hakimiyyətə mətbu orqanların cəzalandırılmasına dair göstəriş verməyə ixtiyarı yoxdur. Səfirin işlətdiyi anti-Rusiya isterikası ifadəsi isə Azərbaycan mətbuatına qarşı aşağılayıcı münasibətin göstəricisidir ki, buna da heç kim icazə verməyib. Və bu, bir diplomata, səfirə yaraşan retorika deyil. Zatən Ukraynaya qarşı işğaldan sonra əvvəlcə uzun müddət Ukraynaya müdaxilə olmayacaq deyə bütün beynəlxalq aləmə, öz xalqına ucuz yalan satan, sonra isə bu işğalı uğursuz şəkildə əsaslandırmağa çalışan Rusiya diplomatiyasının bütün dünyada bir qara qəpiklik hörməti, nüfuzu qalmayıb. Bu yaxınlarda sosial şəbəkələrdə bir video yayılıb. 2021-ci ilin mayında Suriyada çəkildiyi iddia edilən videoda Türkiyə quru qoşunları komandanlığına aid olduğu ehtimal edilən taktik təkərli zirehli avtomobil və onun şəxsiyyəti uzaqdan idarə olunan silah sistemi ilə hədəfə atəş açır. Hədəf 2,1 km uzaqda olduğundan SARP döyüş modulu atış zamanı avtomatik təkan verir və beləliklə atışların daha dəqiq olmasını təmin edir. Döyüş modulu personalı atəş açmağa davam edərkən partlayış anı SARP-ın infraqırmızı kamerasında əks olunur. Vasitədə olan personal atəş nəticəsində hədəf binada nəsə partlatdıqlarını düşünərkən həqiqət qısa zamanda üzə çıxıb. Hədəf binadakı terrorçu ünsürlər TTZA personalına qarşı tank əleyhinə idarə olunan raket atıblar. Şəxsi heyətin infraqırmızı kamerada gördükləri zaman partlatdıq deyərək həyəcanlandıqları şey əslində təyirin buraxılış qurğusundan çıxması zamanı yaranan şüalanma idi. Təyir Türkiyə ordusunun maşınına yaxınlaşır və nəticədə partlayır. Tank əleyhinə idarə olunan raket ehtimal ki, avtomobilin mövqeyinə çox yaxın olan yerə və ya avtomobilin sağ ön hissəsinə düşüb və insident zamanı itki olmayıb. Böyük ehtimalla atılan raket 9M133 Kornet və ya BGM71 Tov olub. TTZA-nın belə bir təyir ilə müqavimət göstərməsi çox çətindir. Məlum olduğu kimi, Suriyada tanklara hədəf olan tank əleyhinə hücumlar zamanı çoxlu şəhid verilib. Həmişə belə şanslı ola bilərlərmi? Ola bilsin ki, qismən təyir operatorunun təcrübəsizliyi sayəsində yuxarıda qeyd olunan hadisədə Türk hərbiçilərindən heç biri şəhid olmayıb. Ancaq həmişə belə şanslı ola bilərlərmi? Fərat Qalxanı və Zeytun Budağı əməliyyatlarında bunun baş verə bilməyəcəyini gördük. Bu səbəbdən Türkiyə kimi bir çox fərqli döyüş bölgəsində əməliyyatlar həyata keçirən və xüsusilə təyir cəhənnəmi olaraq adlandırılan Suriyada yüzlərlə əsgəri olan bir ölkənin təyirə qarşı tədbir sistemlərinə daha çox sərmayə qoymasının lazım olduğu bir həqiqətdir. Həm hard kill, həm də soft kill, həm aktiv, həm də passiv. Əslində bu mənada yaxşı işlər görülüb və aparılır.
Türkiyə Müdafiə Sənayesi Komitəsinin təşəbbüsləri nəticəsində Aselsan Pulat adlı aktiv qoruma sistemi inkişaf etdirilib və M60TM tanklarına inteqrasiya edilib. Akkorun inkişaf fəaliyyətinin son mərhələdə olduğu məlumdur. Ancaq Türkiyə ordusunda TTZA, MRAP, ZPD və tank da daxil olmaqla 10 mindən çox zirehli quru vasitəsi var. Bu rəqəm hər keçən gün artır. Ona görə də iqtisadi və texniki səbəblərdən Akkor və ya Pulat kimi AGS-lərin və ya onların yüngül versiyalarını bütün bu platformalara inteqrasiya etmək mümkün deyil. Dünyada buna nail ola biləcək heç bir ölkə yoxdur.